almıştı. Ve Azerbaycan ısrarla Brüksel seferine hazırlaşması fonunda biz bir qara heybətdə şəhid verdik. Heç olmasa o şəhidlərdən utanmalı idi. Çünki bu oyunu, bu məğlubiyyət sindromunu insanlara aşılayan müxalifətin ümumiyyətlə siyasətdən danışmağa heç bir mənəvi haqqı çatmır. Ona görə ki, 4 iyun dövləti cinayətinin, hərbi cinayətinin qarşısını ala bilməyiblər. Və bu hərbi cinayətin üstünü aça bilməyiblər. Müxalifət bugünə qədər bunun üstünü açıb açmağa qoymayıblar. KGB arxivlərinin açılmasına müxalifət bugünə qədər izin verməyib. Əgər KGB arxivlərini açmağa imkan versəydi, inan səmimiyyətlə deyim, Tofiq Yaqublu ən birinci siyasətdən çəkilməyi məcbur edilərdi. Və KGB arxivi açılsaydı, Əli Kərimli, İsa Qəmbər, Arif Acılının paxırları açılacaqdı. Bugünə qədər niyə ölkədə siyasi məhbus problemi yaradır? Məqsəd nədir? Ölkədə siyasi məhbus problemi yaratmaqla Azərbaycanın Avropaya inteqrasiyasının önünü kəsməkdir. Və çox təəssüflər olsun ki, mən bugün təzyiq Azərbaycan dövlətinə qarşı bu cür hallarla təzyiqlər görəcək. Bu bizə heç bir halda başucalığı gətirməyəcək. Müxalifətin özünə də başucalığı gətirməyəcək. Müxalifət bayrağımıza, vətənimizə və şəhidlərimizə zərrə qədər hörməti varsa, bu cür hərəkətlərə yol verməməli idi. Özünü polisin qabağında yetim, məzlum, yetimçilik psixologiyasını insanlara aşılamamalıdır. Və özünü savadsız kimi göstərib, aciz, heç nəyə qadir deyil və köməyə ehtiyacı var, dəstəyə ehtiyacı var. Bu sanki siyonizm fəlsəfəsinin bir mahiyyətidir. Türkiyənin prezidentini siz görün, özünü məzlum, özünü aciz kimi göstərir ki, o mütləq böyük qüvvələrə, masonik güclərə xidmət eləməsi üçün müəyyən bir əlində bir alət olsun. Və ona görə də müəyyən dərəcədə bu sanki Türkiyə prezidentinin siyasətinə bənzəyən bir müxalifətçilik var Azərbaycanda. Və o təsadüfi deyil, o insanlar ona görə Türkiyə prezidentindən nə isə umurlar. Türkiyə prezidentindən nəyi ummaq olar? Bugün Türkiyə prezidentinin bəyanatı əslində gerçək əməldə heç bir öz əksini tapmır. Bugün faktiki olaraq Rus işğalı davam edir. Türkiyə isə bu məsələyə göz yumur. Rəsmi bəyanat vermir. Rusiyaya ultimatum, nota vermir. Biz bunu görürük, kör deyilik. Amma nə yazıklar olsun ki, bugün müxalifətin bu cür hərəkətinə mən bir vətəndaş olaraq sarsıldım ki, olmazın özünü işkəncəyə məruz qalan kimi göstərib, özünü qurtarıcı kimi göstərmək istəyir. Və düşünürəm ki, bu siyonizm fəlsəfəsidir və siyonizm fəlsəfəsi məzlumlaşıb qəddarlaşmaq yoludur. Və təsəvvür eləyin ki, bu insanlar bu yolla Azərbaycan xalqını əzməyə çalışır. Azərbaycan xalqını aciz, demokratiya hazır deyil, demokratiya yalnız bu cür formalaşır, aşılanır bir ideologiya və demokratiya əslində bu formada cərəyan eləmir dünyada. Demokratiya iqtidarla münasibətlərini səmimi şəkildə qurmaq və iqtidarın problemlərini həlli ilə bağlı çözüm aramaq və çözüm yollarını göstərməkdir demokratiya. Bunlar heç birini eləyə bilmirlər. Çünki peşəkar deyirlər. Çünki savadları yoxdur. Dünya görüşləri yoxdur. Real mənzərə budur. Bugün müxalifət özünü aciz kimi, hansısa bir qərb dövlətlərinə xoş görünmək üçün özlərini məzlum, döyülən, əzilən kimi göstərib bir xilas yolunu axtarırlar. Lakin Azərbaycanda demokratiyanın inkişafı qərbin
dəstəyi ilə olmayacaq. Azərbaycan xalqının dəstəyi ilə olacaq. Biz demokratiyanı hüququn aliliyinin və qanunun ali prinsiplərinin pozulmaması naminə olmalıdır. İnsanlara çağırış qanunları pozmayın, qanunlarla yaşayın, prinsipillə olmalıdır. Şuarlarla yox, əməldə bu özünü də əksini tapmalıdır. Biz görürük ki, bugün o miting sırf hesablanmışdı ki, Azərbaycan xalqının qorxu yaratsınlar, xof yaratsınlar ki, demokratiyanın forması bu cür olur. Burada nə demokratiyadan söhbət gedə bilər ki, insanlara despotik şəkildə təlqin edilir ki, mütləq döyülməlisən, mütləq əzilməlisən, mütləq işgəncəyə məruz qalmalısan. Ancaq bu yolla demokratiya inkişaf eləyə bilər. Axı bu, sovet bolşevizminin əlamətləridir. Çünki onlar düşünürdülər ki, əzilən sinif fəhlədir, əzilən sinif kəndlidir və bugün demokratiyanı o cür təqdim edirlər. Bolşevik üsullarla təqdim edirlər. Və bu, Rusiyanın imperialist bir xəttidir. Rusiya hər zaman kommunizm ideologiyasından yox, bolşevizmlə də özünü ihtiva edir və ona görə də bu insanlarda bu düşüncə hakimdir. Ancaq qaralamaq, ancaq əzilmək yolu ilə hansı bir insanları xilas etmək olar. Axı, normal şuurlu insan, normal ağlı yerində olan insan başa düşməlidir ki, Azərbaycanın 95-ci ildə qəbul olmuş konstitusiyası var. Bu konstitusiya məhz xalqımızın iradəsi ilə 28 may və 18 oktyabrda əsasında yaranan bir konstitusiyadır. Ona görə də mən düşünürəm ki, bu hadisə sırf Azərbaycanın Avropa inteqrasiyasının önünü kəsməyə hesablanmışdır və qərb dairələri artıq Rusiyanın əlini oynayacaq bir addımı insanlara tədir. Bax, bu səbəbdən Fransa, Almanya, Amerika qərəzlidir. Qərəzi də məhz bu hadisənin fonunu, Rusiyanın bölgədə ağalığını sanki təmin etmiş olacaq. Azərbaycanı kənarlaşdırmaqla Rusiyanın burada ağalığına imkan verəcək, qapılar açacaq. Fransa bu qapıları açır, Amerika bu qapıları açır, Almanya bu qapıları açır. Nə yazıq ki, gerçək real durum budur. Belə.